yemeklərinizin yanına yaraşan qırmızı kələmlə hazırlanan ən dadlı və ən asan tuşi reseptini bir dəqiqəyə öyrənəcəksən. Bütün resepti aşağıda qeyd edəcəm. Keçək reseptdə. Bazarda bizi gözləyən ən təzə və ən gözəl rəngli qırmızı kələm seçirik. Bu formada 4 hissəyə bölüb doğrayırıq. Nəzif ya da qalın doğranması sizdən asıdır. Zövqünüzə uyğun necədirsə elə də doğrayın. Və ya hətta bu formada da doğraya bilərsiniz. Biraz qısa və qalın. Doğradığımız bu yaraşıqlı kələmləri bir dənə qab alırıq. 2 dən də limonu ortadan böl və soyun üstündən sıx. 1 xorəy qaşığı, yarım xorəy duzu, kim istəyirsə həyə timalay duzu da vura bilər. 200 millili də sirke vururam. Kim istəyər alma, kim istəyər üzüm. Əlimizlə yağçı yağçı ovuşdurub qarışdırırıq. Rəngi soyuna keçəndən sonra bankalara doldura, doldururam. Doldura-doldurada üstündən sıxın. Yerdə qalan kələmin də suyun üstündən tök. Qapaqlarını bağla, yaxşıca silklə, obis üstünə çevir. 1 gün qalandan da sonra tuşu hazırdır. Hörmətli hər kəsə nöş olsun. Allah hamanət olsun.